polisi çağırırıq ki, gəlin bizə kömək eləyin, deyir siz kimsiniz, məhkəmə kimdir, prokuror kimdir, Vidadi İsəyev buranın batısıdır, yeyəsidir, Vidadi İsəyev deyib, belələ bizə belələ. Ay Azərbaycan xalqı, pul olmayan ölür, niyə yatmışsınız, hara baxırsınız, ay mənim devlətim, bu nə zəmanədir? Vətəndaş Nəsibə Piriyeva prezident aparatı qarşısında etiraz aksiyası keçirib. O, Laçın rayonundan məcburi köçkün olaraq anası ilə birgə Bərdə rayonu Bəcirəvan kəndində məskunlaşıb aldığı, sənədləşdirdiyi və vergisini ödədiyi torpaq sahəsində heyvandarlıqla məşğul olaraq xəstə anasının qayğısına qalır. Vətəndaşın iddialarına görə bu ilin yanvar ayında onun torpaq sahəsindəki tövlə və yarım tikillər dağıdılıb. Xanım Piriyeva bu hadisələrin Bərdə rayon icra hakimiyyəti başçısı Vidadi İsayevin göstərişi olduğu qənaətindədir. Deyir ki, bununla bağlı dəfələrlə aidiyyatı qurum onlara müraciətlər etsə də nəticəsiz qalıb. Hətta etirazına görə polis əməkdaşları tərəfindən fiziki şiddətə məruz qalıb. Təfərrüatlar video reportajda. Mən Piriyeva Nəsibə əslən Laçın rayonunda köşkün düşmüşəm. Haradasa bir 13 ildir, 14 ildir bir kolluq sahəni, bir vəhşicəsinə ağaçdığı Vidadi İsayevdə pulumu verib, keçirib dövlət hərrac yolu ilə sənədləşdirmişəm, vergisini verirəm. Orada malqaramı dolandırıb kət təsərrüfatı torpağı. Bax, bu xəstə anama baxıram. Halbuki bunun da əri vətən müharibəsində şəhid olub. Özü də 3 xəstəliyin daşıyıcısıdır. Başı, hepatit C, qaraciyəri, ağciyəri. Bax, bu aparatlarla bu xanım nəfəs aldığı bir dərmandır, bir preparatdır. Məni bu il yanvar ayının 25-də indiyə şəhid ailəsinin qatıb qabağına Rzayev Rauf, Rzayev Mirzəli, onun xalası oğlu Sovet sədri Namiq Qarayev. Bir də səhər-səhər malın altında, mal sağdığımız yerdə görmüşük ki, əx yerimizi uçurduflar, bizi təhqir eləyiblər, malın çardağını uçurublar, setka çəkirik. Öz olduğumuz mülkümüzdə, sənətli yerimizdə, Bərdə rayon Bəcirəvan kəndində. Sənədlərim də var, baxa bilərsiniz. Yerimin sənədləri var. Hamısı öz qaydəsində. Sənədlər, naturalının sənədi. Hərraş keçirilib, sənəddə keçmiş bir sənədlərdir. Vergisini verirəm. Bələdiyyə sədri özü də təsdiqləyə bilər ki, mən vergini nətər vaxtlı vaxtına verirəm. Mənim sahəm 1 hektardır. 2 sənəddə ibarətdir. Biri 28 sotdur, biri 70 sotdur. Batçının tərəfi ilə o 28 sotu təhqirə saldırıb, polis orqanları bizə hücum eləyir. Gəlirik, polisi çağırırıq ki, gəlin bizə kömək eləyin. Deyir, siz kimsiniz, məhkəmə kimdir, prokuror kimdir, Vidadi İsayev buranın batısıdır, yeyəsidir, Vidadi İsayev deyib, belələ bizə belələ. Onu bana Rüstəm var, deyirəm ki, bizə kömək elə, deyir elə eləmək ki, səsini çıxartma, batçının tapşırığıdır, səni yıxıb şöbəyə sürütmədə apararam. Mən gecələr anamı da götürüb, bax bu anamı sahələrdə yatıram. Mənim yaşayışım təhlükəlidir. Sənədli yerimi, vergisin verdiyim yerimi təhqirə salıb məhkəmə. Məhkəmə mənə qətnamə çıxardı. Qətnamə yox, qərar. Deyib o yerə girmək olmaz. Ta kim ki, qətnamə çıxınacaq, yerin ekspertiziyası keçirinəcək. Saxta ekspertiziyə gətirib, Fuad adlı şəxsdir. Mən onu görməmişəm. Məhkəməsində olmamışam. Güya o belə bir qərar çıxardıb ki, icraçıların işini dayandırıb, mən artıq yer zəbt eləmişəm. Xahiş eləyirəm prezidentim də, xahiş eləyirəm cənab Mehriban xanım da, xahiş eləyirəm Daxili İşlər Nazirliyində, baş prokurorluqda bu işi araşdırın, ekspertiziyə göndərin, ölçün, görün, bir hektardır, hektarda kəsirdi. Şəhidə mənim canım qurban. O birim verib, mən 3 şəhid vermişəm. Mən şəhidə yalanda deyir, bulaq. O bulağı mən özüm vəsaitimdən tikirəm. Tihməyə də qadirəm. Mənim qolumun üzlərinə bax, çapığıma bax. 33 təvəllidə, xəstə aniyə, şillə vurarlar, lapatka vurarlar. Hansı zəmanədə yaşayırıq? İcra hakimiyyətinə də müraciət eləmişik. Prokurorluğa da müraciət eləmişik, rəisimizə də müraciət eləmişik. Heç birində, hamısında deyir, batçı deyən qanundur. Bizə batçı deyir, biz deliyirik. Vidadi İsayev dediyi bizə qanundur. O belə deyir, yer ölçən gəlib, Xəqani müəllim. Mənim yerimi halbuki o ölçüb verib. Deyirəm, Xəqani müəllim, üzr istəyirəm, yer balalıyır, deyir, yox. Deyirəm, bu yeri sən ölçmüsən, 98 sot olub, 1 hektar da olmayıb. Necə oldu ki, indi yer artdı? Necə oldu ki, saxta sənəd, saxta mənə məhkəmə keçirildi? Mən o məhkəməni görmədim.
O məhkəmə kimdir? Tural adlı şəxs kimdir ki, mənim yerimə qərəl çıxardı? Mən o şəxsi tanımıram, mən o şəxsi görməmişəm. Siz də artıq dərəcədə xahiş eləyirəm. Mən də bir Azərbaycan vətəndaşıyam. Mən də bir 93 yaşında anıya baxıram. Bizim səsimizə səs verin. Bizə cənab prezidentim, cənab daxili işlər nazirliyi, cənab prokurorluğumuz, bizə də səs verin. Biz də insanıq, biz Laçında qaçmışıq, bizi erməni qaçırdı, biz burada hara qaçaq? Yox, lazımdırsa, yer vermirsinizsa, imkan vermirsinizsa, şərait vermirsinizsa, bir qaşıq nefit verin, tökək üstümüzə, özümüz odlayaq. Bizim də canımız qutarsın, sizin də canınız qutarsın. Mən həyatımı qurban vermişəm, bunu saxlamaq dötəri. Mənim günahım budur, mən döyləm, mən söyləm, təhqir olam. Şəhid ailələri gəlir, bana ağzına gələn nələyək sözləri deyir. Atama söyl, çıx çölə, deyirlər şəxsi qərəzi, mən onlara əl atam, qol atam. Məni aparalar, qoalar içəri, sutqa verələr, 15 sutqa hansı zəmanədə görülüb. Mən nə qarmışam ki, maha sutqa verilə. Üzr istəyirəm, narkomanam, dəliyəm, ölüyəm, oğruyəm, ələyriyəm. Mən Kət Təsərrüfatı Nazirliyin torpağın, torpaq sahəmi, yonca sahəmin üstündə bünövrəni tikiblər. Su gəlmir, sahə quruyub, məhv olub. Sizdə artıq dərəcədə xahiş eləyirəm. Bizim səsimizə səs verir. Biz nə qədər təhdidlərə məruz qalaq. Biz nə, bax, bu aparatla dərman alan bir xanımın az aparatları bunlardır. Bunun burada, bu çöllərdə ürəyi qısıla-qısıla. Bu dərmanlarla yaşayan insanın burada nə gəzir, işin nədir, nəyə vadar eləyib. Bəlkə kömək istəyirəm, bəlkə çörək istəyirəm. Bəlkə yardım istəyirəm. Mən nə istəyirəm desinlər, mən də bilim. Sizə xahiş eləyirəm. Mənim səsimə səs verin. Ayağa durun. Ay Azərbaycan xalqı. Pulu olmayan ölür. Niyə yatmışsınız? Hara baxırsınız? Ay mənim devlətim. Bu nə zəmanədir? Cənab prezidentimiz deyib ki, o öndərimiz deyib ki, kim harada tikilsə orada məskunlaşdır. Mənim bir tükanım var. Onu ekskvatora verməklə mənim sovet sədrlərim gedib, vicran nümayəndəm gedib. Hamısını söyüb, təhqir eləyib, İdadi Səviyyəvin insanları batırıb. Belə şey olmaz. Nə qədər insan təhqir olar, nə qədər şiddətə məruz qalar, şəhidə canım qurban. Mənim də şəhidim var, gedim kimsə evində çıxardım. 6-7 nəfər qolu çombaqlı yığılıb. Bir sürü obyekti götürüb məhv eləmə. Vidadi Sayev, Vidadi Sayev. Hara gedirik deyirlər, Vidadi Sayev deyən qanundur. Məni ölümlə təhdid eləyir, genə də eləsin, sözümü deyəcəm, qormuram, çıxsın, məni öldürsün. Bax, nə qarir eləsin. Mənim yerimdə bu saati qanunsuz tikili gedir. Gedib bir yerə iki təyinat verərlər, bələdiyəni çağırır, xox gəlir ki, ged ora təyinat ver, deyir, mən qorxuram. Ola bilməz. Bir yerə iki koordinat gəlir, düşür mənim yerimə. Olmaz. Əmlak işçilərin çağırır, vermir. Saxta sənət düzəltməyə çalışır, alınmır. Məhkəmə qaldırır əyəqa, Rzayev Raqubu. Deyir, sənətimi görsək, deyir, yoxdur. Bir yolda verilişə çıxmışam, Tağ Hüseynov hüquqşuna sual verir. Deyir, sənətimi çıxart, deyir, sənətim yoxdur. Hanı yerinin sənəti? Hanı yerinin sənəti? Yerinin sənətin çıxartsın. Görkəsdir, mənim yerimin sənətin görkəsdir. Mənə yerim nədir, yurdum nədir, onu görkəsdir. Sizdə artıq dərəcədə xahiş eləyirəm. Belə şey olmaz, 200 kişi, 200 kişi görüntülər var, sizə verəcəm. İki qadının üstünə gəlməz. Bu belə şey olmaz. Bu hansı devlətdə görülüb? Bu hansı millətdə görülüb? Nə günah işləmişik? Sənətləşdirdiyimiz yerdə pulum verib, vergisim verib yer almışıq. Orada adamı döyərlər, adamı öldürərlər, ayaq yerini uçurduq yerə yıxarlar, mal tolasın yerə yıxarlar, çardağını aşırarlar, setkasını aşırarlar, adamın qolunu parçalayarlar. Mənim saçımı hidran yolub bir belə, deyirlər ki, atın tüküdür yolub qoyublar ola. Lağlağlıq elədilər, getdiniz elgin, hidran, Raqubun arvadı. Lağlağlıq eləyirlər, deyirlər ki, getdiniz Amil Xəllində verilişinə, nə oldu? Raqub icra nümayəndəsi, devlət nümayəndəsi. Xalası oğlu Namik. Arayış istəyirəm, deyirəm arayış ver, deyir torpağın sənətini gətir, ver, mən arayış verim.
Məhz işıqda arayış istəyirlər, suda arayış istəyirlər. Deyirəm, arayış verin, lazımdır. Bələdiyyədə, qidada. Deyir ki, yerin torpağın sənətini gətir verim, ama mən sağa şey verim. Aldilə mənim pasportumu istəyirlər. Başa düşmürəm, pasportum Namikin nəyinə gərəkdir? Başa düşmürəm, mənim torpağımın sənəti Namikin nəyinə gərəkdir? Bir daha de İsayev, 8 ayda məni bir dəfə qəbula götürməyib. Mən müraciətimi eləyirəm cənab prezidentimə, Mehriban xanıma, Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğuna, Vilayət Eyvazova. Mənim bildiyimə görə Vilayət Eyvazov qoyub o polis orqanını ora. Niyə baxmır? 8 aydır mənim səsimə niyə səs vermir? Heç o məni görmür, heç mənim qışqırığımı eşitmir. Bu nə deməkdir? Polis insanın şikayətinə baxmır, döyülməyinə baxmır, söylməyinə baxmır, təhqir olunmağına baxmır. Bu nə zəmanədir? Hansı zəmanədir? Onda gəlmişəm bura, bax onu da məni də. Bir qab nefit verin, çökəm özümüzü otduyaq. Buna belə son qoyaq. Başqa bir əlacımız yoxdur bizim. 10 yerdə ürəyi qısılıb, nə vəziyyətlə, görsən otura bilmir, onun vəziyyətinə bax, çək onu. Onun burada nə işi var? Nə gəlib o bura? Ona yardım verir, ona çörək verir, onun da əri şəhid olub. Hansı yardımı verir ona? Pandemiya döyür oldu, ona nə verdi? Hansı iləni vurdu, hansı yardımı elətdi? Belə Allahsızlıq mı olar? Niyə səsimizə səs vermirlər? Niyə, niyə, niyə? Biz Azərbaycan vətəndaşı deyilik mi? Biz insan deyilik mi? Nəyə görə bizə cavab vermirlər? Nəyə görə çölə çıxmırlar? Bu məmurlar onlar qoymuyuk mu? Biz nə qayraq, biz nə tər eləyək? Desinlər, biz də yol gör kəsinlər eləyək. Nefit versinlər, özümüzü otduyaq. Hara keçirtməlidir, keçirsinlər. Mən yəqin ki, Azərbaycan vətəndaşı deyiləm. Azərbaycan vətəndaşı olsam, mən təhqir olunmaram. Sizin problem nədir? Nə ilə bağlı? Mənim sənətli yerim var, 1 hektar qadın alıb. 1 hektar yerimi şəhid ailəsini qatıb qabağına imkanlı şəxsdə. Özdə kim icra nümayəndəsi? Vidadi Sayıbın iştirakı ilə. Gəlib bizi döyüb, söyüb, çapıb, əyək yerimizi uçurduq. Setkamızı mal asfaltın qıran deyək, çıxırıq qaşqını, kumada olduq. Mal vururuz, setkamızı uçurub yerdədir, çək edə bilərsiniz, baxa da bilərsiniz. Ayaq yerimiz yerdə, setka yerdə, çardaq yerdə, mülkümüzü dağıdım, özümüzü indi də özümüzə hədəqədə gəlirlər ki, ya yerdə, Bərdə rayon Bəcravan kəndi, ya yerdə çıxın, ya sizi öldürəcək.